Это рынок, Людмила горит. Сгорел. Rusiyanın Volgorod vilayətinin Volojiski şəhərində Lyudmila bazarında yanğın baş verib. Məlumatı Rusiya mətbuatı yayıb. Yanğından əvvəl partlayış səsləri eşidilib. İlkin məlumata görə yanğın damda qaz balonunun partlaması səbəbindən baş verib. 7000 kvadrat metr ərazini əhatə edən və dam hissəsindən başlayan yanğın bazarı tamamilə məhv edib və yaxınlıqdakı maşınlara keçib. Hadisə yerində yanğın söndürənlər işləyir. Zərər çəkənlər barədə məlumat verilmir. Qeyd edək ki, son vaxtlar Rusiyada yanğın və partlayışların sayı artıb.